Özün bilirsən ki, mən sənin heç bir işivi yarımçıq qoymamışam. Amma indi vəziyyət biraz başqa cürdür. Mən onlara yox deyə bilmərəm, başa düşürsən. Bir də özünə şey eləyə bilərsən, nə burada nə var, ey? Səhər işə gələndə gördük, qorxudan işçilərdən biri gəlməyib. Nəyəsə, nə başı vardı, ağırdım sənin gün orta. Evin yiyəsi bizi yeməyə çağırdı. Yaxşı qutab. Əsil qutab. Keyfi də kök idi. Qutabı yiyəyə bundan soruşdur ki, nə orada nə olmuşdu? Qatar səndimə obrı qonşunun eşyəyini vurub atıb qırağa. Həmən bu eşyəyin yiyəsi də təzə kəsilmiş inəyin dərisindən ora yamaq qoyub. Cərrahi əmələrdə. Əməlli başlı ki, eşşək bugünə qədər sağdı. Amma ona hamı yamaqlı eşşək deyil. Başa düşdüm. Eşşək. İşimiz çətin deyil. Səhərə qədər çatdırarsan. Çalışaram. Yaxşı adamın işini görmək üçün çalışmağa dəyər. Sən hərdən bilirsən kimi yaxşı. Kim sənə dedin? Nə əcəb pul söhbəti eləmirsən? Amma ondan başlayır. Mənim sən yaşlı oğlum var. O da belədir. Beynində ancaq buldum. Hamın yerinə danışma. Xətirə deyilimsə bağışla. Bilirsən onun ən sevimli sözünə. Kapitallaşdırmaq. Sözə bax. Sən də istəyirsən, o parti özü olsun. O vaxt sizdən çox idi. İndi haradasınız? İndi Sovetin vaxtının üçün ağlayırsın, sən də ağlamaq istəyirsən. Mən ağlayıram. O vaxt zaman belə idi. Çətin vaxtlar idi. Çətin vaxtlar. Siz dərdini başa düşməzsiniz. Yox. Örmət var idi, böyük ki. Ondan danışırsan sən, axsaqqal. İndi axsaqqal, sən də ola bilərsən. Saqqalın ağdır. Artıra bildi? Sən deyən yox. Vəziyyəti o qədər də babat deyil. Amma özünü itirmir.
O gün eve zəng gəliyi. Mən evdə olmamışım. Sərxoş imiş. Telefonda ağlayırmış. Eyb Yaquba çox qalasın. Yox. Bizə nifrət elədiyini deyib. Rəqabətə uyğun böyütməmişik. Ağzına gələn deyib anasını. Mən atanın gözünün içinə heç vaxt dik baxmamışım. Bu isə anasını sən gəlin, sən olur. Sən atan bu hərbə dözməmişdin. Axşamın sərəxsi qal. Polis serjantı Abdiyev. Maşında nə yaparsınız? Oğlumun zirzibini. Zəhmət olmasa baxardıq da. Valla uşağın zirzibidir, zirzibidir. Axsaqqa zəhmət olmasa baxardıq. İnanmırsan mənə. Bax. Nəyisə axsaqqa gördüm, buyur. Yaxşı yox. Çox sağ ol. Heç nə, indi nə aparırsınız? Yoxlamaq istəyirdim. Dedim ki, oğlumun zirzibili çıxıyək. Bir də axsaq qalsın da. Yoxlamadı? Də. Zirzibildi də, nə var? Hərdən mən onu başa düşürəm. Deyəsən, bizim vaxtımız keçib. Bizim vaxtımız keçmir. İnanmırsan. Ged atandan sövmüş. O da deyəcək. Bizim vaxtımız keçib.
atamla işin olmasın. Bravo ha. Sen diyesen laf çaştın ha. Ne göt baş atırsan seherle. Cındır. Ben kaçtım kimsen aynı veyle bilirsen dünya senin değil. Beşim adışmaz buluğuz olan kimi özüz apara da bilmirsiniz. Hardan bilirsen ki ben yakış adamım. Ele bilirsen ki ele her şeyi sen bilirsin. Muharibenin düz mü sen? Ben akokta bitin sirkenin içinde yakışın karın altında diyen anda sen dumancak stoğun altında gezirdin. Atamdan işin olmaz. Petuk. Mm-hmm.